Məgər onlar dəvənin necə yaradıldığını görmürlər? Quranda adı çəkilən canlılardan biri dəvə. Bədənindəki hər detal yaradılış möcüzəsi olan dəvə Quranda adı çəkilən canlıdır. Uca Allahın Quranda, məgər onlar dəvənin necə yaradıldığını görmürlər, ayəsi ilə diqqət çəkdiyi dəvə Rəbbimizin mükəmməl yaradılış sənətini ortaya qoyur. Dəvəni özəl canlı edən xüsusiyyət, ən ağır şərtlərdən belə təsirlənməyən bədən quruluşudur. Bu, elə bir bədəndir ki, günlərlə qum fırtınalarına, acılığa və susuzluğa dözər, kürəyində yüzlərlə kilo ağırlıq ilə uzaq yol qət edər. Məhz bu möhtəşəm canlının xüsusiyyətlərindən bəziləri. Dəvələrin gözləri səhra şərtlərindən niyə təsirlənməz? Uçsuz bucaqsız səhra qumu. Qəfildən başlayan qum fırtınalarında göz açmaq qeyri-mümkündür. Dəvələr üçün isə həyat normal axışında davam edir. Çünki dəvələrin gözləri qum fırtınalarından qorunmaq üçün 3 ayrı qapağa malikdir və bu göz qapaqları şəffafdır. Şəffaf göz qapaqları eyni ilə eynək kimi canlının gözlərini həm qum dənələrindən qoruyar, həm də gözləri bağlı ikən belə ətrafı görə bilməsini təmin edər. Dəvələrin gözləri iki qat kipriklidir. Uzun və sıx olaraq yaradılan kipriklər bağlandığında iç-içə keçərək gözü şiddətli qum fırtınalarına qarşı qoruyar. Ayrıca gözlərin ətrafındakı sərt sümüklər zərbələrə qarşı qorumaqla yanaşı, günəş şüalarından gözlərini mühafizə edərlər. Dəvələr burun dəliklərinə qum girməsinə mani olmaq üçün bağlaya bilirlər. Dəvələr səhra şərtlərinə necə dözür? Dəvələr səhra istilərində uzun müddət susuz yaşaya bilərlər. Dəvələrin bədənlərində suyu saxlayan birdən çox sistem vardır. İlk qoruma dəridə başlayır. Bütün bədənini örtən sıx tüklər səhradakı yandırıcı günəşin heyvanın dərisinə çatmasına mani olar. Bunlar eyni zamanda soyuqda da heyvanın istiləşməsini təmin edər. Səhra dəvələri 70 dərəcəlik istilikdən təsirlənmədiyi halda, iki hörgüclü dəvələr 52 dərəcəlik soyuqda belə yaşaya bilirlər. Dəvələr tərləməz. Bədən istiliyini artıraraq, bədənlərindəki suyu uzun müddət saxlayıb, sudan maksimum dərəcədə faydalanarlar. 15 dəqiqədən qısa müddət ərzində 130 litr su içə bilən dəvələr günlərlə davam edən səfərlərində ehtiyacları olan mayeni bədənlərində toplaya bilərlər. Dəvənin qan və hüceyrə quruluşu da səhra şərtlərində uzun müddət susuz yaşaya bilməsini təmin edə biləcək xüsusiyyətdədir. Qandakı su miqdarı həddindən artıq ölçüdə dəyişməsinə baxmayaraq dəvənin həyatı təhlükəyə girməz. Çünki qan quruluşu bədənindəki su minimuma endiyində belə qan axışında zəifləmə olmayacaq şəkildə yaradılmışlar. Dəvələr bu qədər çox su içərkən qanlarının həcmlərini 30% nisbətində azaldarlar. Başqa bir canlının qan dövranı sistemi buna dözməz. Dəvələrin qanlarındakı su miqdarını yüksək nisbətdə artırmalarına baxmayaraq, hüceyrələrin partlamasına maniyyə törədən hüceyrələrin oval quruluşda olması və hüceyrələri əhatə edən xüsusi zulal təbəqəsinə sahib olmalarıdır. Bu təbəqə şişən hüceyrələrin divarlarındakı təzyiqi qarşılayaraq hüceyrələrin parçalanmasına mani olar. Hüceyrə divarları da hüceyrələrin çox su itirməsinə mani törədəcək quruluşdadır. Ayrıca, qanında susuzluğa davamlılığı artıran albumin fermenti də digər canlılarla müqayisədə daha çox miqdarda olar. Dəvələrin bədənindəki qanı təmizləməklə vəzifəli olan böyrəklər də yaradılış möcüzəsidir. Dəvələrin böyrəkləri səhra şərtlərinə uyğun olaraq az miqdarda maye ilə işləyərlər. Həm də xüsusi böyrəkləri sayəsində rahatlıqla duzlu dəniz suyu da içə bilərlər. Allah dəvələrin həzm sistemini səhradakı qida azlığına uyğun olaraq yaratmışdır. Dəvələr yemək tapa bilmədikləri təqdirdə yemək sinifinə girməyən kauçuk və ya tikan kimi maddələri yeyə bilərlər. Güclü dişləri yarıq şəklindəki üst dodaqları xüsusi ağız quruluşları sayəsində yeyərkən heç çətinlik çəkməzlər. Əlbəttə, hər şeyi öyüdə biləcək qədər güclü mədələri də ən böyük köməkçiləridir. İfrazat sistemlərinin təsiri ilə ən sərt maddələri belə asanlıqla həzm edərlər.
Digər məməllərdə tək bir kameradan ibarət olan mədə, dəvələrdə 800 kameradan ibarətdir. Qidalar və su bu kameralarda saxlanar. Dəvələr ayrıca mədələrindəki həzmi təmin edən bakteriyalar yolu ilə digər bir çox canlının həzm edə bilmədiyi selluloza maddəsini asanlıqla həzm edərlər. Rəbbimizin yaratdığı bu üstün xüsusiyyətlər sayəsində dəvələr normal şərtlərdə gündə 30-50 kilo qida qəbul edə bilərkən, çətin şərtlərdə bir ay boyunca gündə yalnız 2 kilo quru otla belə yaşaya bilərlər. Dəvələrin budularına nisbətlə böyük olan ayaqları da quma batmadan yeriyə biləcək şəkildə geniş və yastıdır. Ayaq altındakı xüsusi qalın dəri isə qızğın səhra qumlarında rahatlıqla yeriyə bilmələrini təmin edər. Dəvələrdəki yaradılış möcüzələri üçün verdiyimiz bir neçə nümunədə də görüldüyü kimi, dəvələrin bədənlərində yer üzündə var olan digər bütün canlılar kimi Allahın üstün yaratma sənətinin bir çox təcəllisi vardır. Allah bu vəziyyəti Quranın bir ayəsində belə bildirir. Qovulmuş şeytandan Allaha sığınıram. Sizin yaradılışınızda və Allahın yer üzündə yaydığı canlılarda qəti iman gətirmiş insanlar üçün neçə-neçə dəlillər vardır.